Yevlaxda qaydaları pozan sürücülərə qarşı reyd keçirilib. Bu zaman dövlət yol polisi əməkdaşlarını hədələyən sürücülərə də rast gəlinib, işi məhkəməyə göndərilən sürücülər də olub. Yevlax şəhərində avtonəqliyyat vasitələrinin istismarı və yol hərəkəti qaydalarını, eləcə də qanundan irəli gələn digər tələbləri pozan sürücülərə qarşı reyd keçirildi. Reyd Baş Dövlət Yol Polisi Xidməti Alayı və Yevlax Rayon Polis Şöbəsinin Yol Patrul Xidməti tərəfindən təşkil olundu. Nəqliyyat vasitələrini sərxoş halda idarə edən, sürücülük hüququ olmayan, şüşələrdə görməni məhdudlaşdıran plyonkalardan istifadə edən və digər xətalar törədən sürücülərə qarşı müvafiq inzibati tədbirlər görüldü. Bu zaman dövlət yol polisi əməkdaşlarına hücum edənlər, hətta onların üzərinə benzin töküb yandırma Reyd zamanı ümumilikdə 215 inzibati protokol tərtib edildi. Qanunu pozanlara qarşı cərimə sanksiyaları tətbiq olundu. Əsasən nəqliyyat vasitələrinin sərxoş vəziyyətdə idarə olunması faktlarıdır. Bu reyd zamanı təkcə bu Yevlax rayonunun ərazisində keçirilən bir neçə saat ərzində keçirilən reyd zamanı biz 4 belə bir fakt aşkar elədik. Onlardan 3-ü qeyd edirlər ki, narkotik maddə qəbulu nəticəsində sərxoş vəziyyətdə nəqliyyat vasitəsini idarə edən sürücülər olmuşdur. Reydlər dekabr ayının sonuna dək davam edəcək. Elnar İbrahimova, Elçin Baxşalzadə, Faik Kərimov, Yevlax.